Samuqda yanğın hadisəsi baş verib. Biqazın məlumatına görə hadisə rayonun Əhmədbəyli kəndində qeydə alınıb. Kənd sakini Qurbanov Eldara məxsus tövlədə anidən yanğın başlayıb. Yanğın zamanı tövlədə olan ev quşları yanaraq tələf olub. Hadisə yerində Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən avtomobili və canlı qüvvəsi cəlb olunub. Yanğının söndürməyə gələn kənd sakinləri 1988-ci il təvəllüdlü Qurbanov Rüfət Eldaroğlu və 1999-cu il təvəllüdlü Bayramov Xəyal Xeyrəddin oğlu tüstüdən zəhərləniblər. Kənd sakinləri xəstəxanaya yerləşdiriblər. Vəziyyətlərinin orta ağır olduğu bildirilir. İlkin məlumata görə yanğına səbəb elektrik naqillərində baş verən qısa qapanma olub. Hadisənin baş vermə səbəbləri araşdırılır.